Salam hörmətli izləyicilər. Biləcəri qəsəbəsində 284 nömrəli məktəbə yaxın bir ərazidə 3 otaqdan ibarət tam təmirli həyət evi çıxıb satışa. Bura kombi otağıdır. Həyətinə baxaq bu hissədən. Evin ilkin qiyməti təyin olunub 75 min manat. Real alıcı olsa qiymətdə endirim olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrələrlə əlaqə saxlasın. Əgər sizin də satışda əmlakınız varsa bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Bura yataq otağının biri. İkinci yataq otağı. Bura sanitar qovşağıdır. Aksesuarlar da quraşdırılıb. Bura isə qonaq otağıdır. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni vlog satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.